Salam. Kanal 13 internet televiziyasının efirində gizli məqamlar verilişinin növbəti buraxılışı sizinlə görüşə gəlmişik. Bugün ümumiyyətlə Azərbaycanın iqtisadiyyatı və eyni zamanda təbii ki qonşu dövlətlərin timsalında müqayisəli təhlil nəticəsində sizinlə bu məsələləri müzakirə edəcəyik. Qonağımızı sizə təqdim etmək istəyirəm. Bugünkü studiyamızın qonağı Neft Araşdırmaları Mərkəzinin rəhbəri İlham Şabandır. İlham bəyim, xoş gəlmisiniz. Təşəkkür edirəm dəvətimizi qəbul etdiyinizə görə. Sağ olun. İlham bəyim, ümumiyyətlə sizinlə verilişi planlaşdırarkən əslində bizim yaxın dövrdə, yəni baş vermiş faciə, günəşli yatağında baş vermiş faciə və neftçilərin həlak olması və əslində o hadisədən Azərbaycana, ümumiyyətlə Azərbaycan neft prosesinə dəyən ziyanlarla bağlı belə deyim də planlaşdırmaq istəyirik bu mövzuda. Amma hadisələrin gedişatı elə alındı ki, yəni biraz başqa istiqamətə yönəldi və ona görə də hesab edirəm ki, bugün sizinlə ümumiyyətlə Azərbaycan iqtisadiyyatı və onun belə deyim qonşu dövlətlərlə müqayisəli təhlildə və bizim dünyada gedən proseslər, neftin ucuzlaşması, eyni zamanda bizim neft belə deyim də hasilatının azalması prosesində Azərbaycan iqtisadiyyatının mövcud durumunu müzakirə etmək istəyərdik. Ümumiyyətlə belə deyək də, necədir Azərbaycan iqtisadiyyatının vəziyyəti bugünkü gündə? Əvvələn mən həm 4 dekabrda Günəşlidəki 10 nömrəli platformada yaşanan faciədə, o cümlədən həmən gün neft daşlarında həlak olmuş neftçilərin ailə üzvlərinə, yaxınlarına, qohumlarına başsağlığı vermək istərdi. O ki, qaldı Azərbaycan iqtisadiyyatında cari il, yola saldığımız cari ildə baş verən hadisələrə. Həqiqətən də bu indiyənəcən bizim daha doğrusu Azərbaycanın 2000-ci ildən yüksələn xətlə gedən o əhval ruhiyyədən sonra ilk dəfə qarşılaşdığımız bu cür təlatümlü bir dövr idi. Düzdür, bunu neftlə əlaqələndirirlər və bütün bu çatışmazlıqlar, bütün bu əyər əksikliklər və insanların əsasən də məişətdə qarşılaşdıqları, mən deyərdim ki, artıq günbəgün o ağırlaşan həyatı çiyinlərində insanlar ki, vətəndaşlar, Azərbaycan vətəndaşları o çətinlikləri çəkir. Hökumət nədənsə bunu qara qızılın üzərinə qoyur. Ancaq heç də belə deyil. Neftin müəyyən qədər burada günahı varsa, o günah da ondan ibarətdir ki, indiyənəcən Azərbaycan o rifahı, o qara qızılın yüksələn qiymətlərində əldə etmişdirsə, ancaq hökumət bunu həmişə öz uğru kimi vətəndaşlara qələmə verirdi. Çox gözlənilməz hal o oldu ki, və o qara qızılın qiyməti iki dəfə aşağı düşəndə hökumət öz yaxasını kənara çəkib və bütün o ağırlıqları, məşəqətləri birdən-birə neftlə bağladı. Və bax, bu anlaşılmaz olan və gözlənilməz olan, mən deyərdim ki, o tornado kimi birdən-birə o qasırğa kimi gələn insanların üzərinə gələn o çətinlikləri hökumət onun qarşısında siperlər çəkmədi və o siperləri vaxtında etməli idi. Düzdür, qeyd etdi ki, hökumət, biz 2014-cü ildən manatın kursunun stabilliyi üçün daim Mərkəzi Bank öz rezervlərindən belə deyim, istifadə etmişdi və bunun üçün kifayət qədər vəsait xərcləmişdi. Ancaq məsələ heç də o rezervlərdən istifadə edib vətəndaşların daha ki, bir il müəyyən dərəcədə rifahının qorunmasını təmin etmək deyil. Ancaq biz də bilirik ki, daha ki, 2014-cü ildən ortasından bu dövrəcən insanların rifahı yaxşı olmamışdır. Və yaxud da ki, 2014-cü ilin 1 sentyabrına Mərkəzi Bankın ehtiyatı 15,3 milyard idi. Yəni, bu rəsmi rəqəmdir. Ancaq 22
dekabra Mərkəzi Bankın rezervləri artıq 5,1 milyarda azalmış. Yəni rəsmi sürətdə artıq 10,2 milyard pul vəsaiti, yəni insanların bir ictimai vəsaiti, hansı ki onların gələcəyi üçün, onların rifahı üçün istifadə olunacaq bir ehtiyat çox qısa bir zamanda, belə deyək də, yandırıldı. Ancaq bundan nə hökumət, belə deyək, dövlət, nə iqtisadiyyat, nə də ki sadə vətəndaşlar qazanmadı. Əvəzində, çünki il ərzində iki dəfə devalvasiya oldu. Bundan əlavə, devalvasiyadan əlavə, axı bu aralıq dövrdə yenə də dolların kursu manata qarşı demək artdı. İkinci, əgər biz 1 yanvar tarixinə baxsaydıq, dolların manata olan kursu 0.7844 və indiki ilə bu 98% artıq bizim manat öz dəyərini itirdi. Təbii ki, insanların rifahı da indi dəqiq belə bunu götürüb sırf riyazi qaydada demək olmaz ki, insanların rifahı da iki dəfə aşağı düşdü. Ancaq insanların o xərcləyə biləcəyi və ondan götürəcəyi, o ala biləcəyi, o alıcılıq qabiliyyəti ona adekvat şəkildə düşdü. Başqa bir tərəfdən, insanlar bu dövr ərzində, yəni söhbət gedir, neft gəlirlərinin ölkəyə böyük həcmdə daxil olduğu dövrdə, insanlarda sırf psixoloji bir amil yaranmışdı ki, onlar stabil, normal bir həyata öyrənmişdilər. İndi birdən-birə bax bu bir sınıq xətlə aşağı düşdü. Bir var idi sinusoidal şəkildə. Tədricən. Yəni bəli, tədricən. Ancaq bir də var ki, bir ilin ərzində iki dəfə bu sınıq xət şəklində. Bu şok bir effekt yaradır. Bu psixoloji durumlarda insanlara belə təsir yaradır. İkinci bir tərəfdə artıq bu hökumət səviyyəsində qeyd olunur. Hökumətin iclaslarında ən yüksək səviyyədə səsləndirilir. Əvvəl nə idi? Ancaq qeyd olunurdu ki, nə qədər iş yerləri açılıb, həqiqətən də böyük neft vəsaitləri daxil olurdu. Yəni, indi mən açıqlayım. 2011-ci ildə neft gəlirlərinin pik həddi oldu. 19,9 milyard mənfəət daxil olmuşdu neft fonduna. Yəni, bundan sonra artıq azalmışdı. Azalmaq çünki neftin Azəri Çıraq Günəşli yatağından çıxan neftin həcmləri azalmaqlaşmışdı. Bu İlham bəlim, üzr istəyirəm. 2015-ci ildən sonra da kəskin azalma olacaq, eləmi? Yəni, yoxsa bəli, belə deyil. Bəli, yəni bu söhbət gedir 2016-cı il, bu obyektiv bir səbəbdir. Bəli. Yəni bu hökumət üçün gözlənilməz deyil. Bu hələ 2010-cu ildən BP şirkətinin, yəni həmən o Azəri Çıraq Günəşli yatağını operatorunun verdiyi proqnozlar. Yəni bu hasilatla bağlı proqnoz. Bəli, bəli. Yəni burada heç bir belə böyük bir gözlənilməz bir şey yoxdur. Gözlənilməz bir şey yoxdur. Çünki hər bir yatağın işlənmə sikli var, işlənmə metodologiyası var və ehtiyatları var təbii ki. Ehtiyatları. Bu ona uyğun gedir. Bəli. İndi 2014-cü ildə Azərbaycana da sırf Azəri Çıraq Günəşlidən 15,3 milyard dollar vəsait daxil olmuşdu. Ümumiyyətlə isə neft fonduna 16,2 milyard dollar vəsait daxil olmuşdu. İndi yəni bu artıq belə deyim də bizim büdcəyə daxil olan mənfəətdir də, yəni belə. Yox, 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 söhbət büdcəyə getmir. Büdcəyə neft fonduna. Sırf neft fonduna gələn mənfəətdir. Bəli, yəni belə deyək. Gəlirdi. Bizim xəzinəmiz. Bəli, bəli, qazancımızdır. Dövlətin sırf qazancı. Bütün vergilər, hər bir şey çıxıb toplanan, ağzı bağlanan, gəlib oturan bir xəzinədə olan vəsaitdir. Çox böyük bir vəsaitdir. Bir puldur. Ancaq 2015-ə baxaq. 2015-də 4-cü rübdə də vəziyyət çox yaxşı olmadı. Nəyə görə? Əvvəlcə söhbət gedir oktyabr ayından neftin qiymətləri 45 dollar oldu. Noyabr ayında artıq 40 dollar civarına düşdü və dekabr ayında 40 dollardan aşağı bir düşdü. O psixoloji həddən aşağı düşdü.
İndi belə deyək də, şükürlər olsun ki, 38 dollardan yuxarıdır və qeyd olunur ki, neftin qiyməti artıq o dibə çatıb, yuxarı qalxma mərhələsinə qədəm qoya bilər. İndi görək, ilin sonuna bir neçə gün qalır. O həqiqətən də belədir. Yaxud da yox. Tək belə olsun. Ancaq məsələ bundadır ki, həmin proqnozlar göstərir ki, 2015-ci ildə Azərbaycanın neftdən, söhbət gedir mənfəət neftindən, bəli, qazancı 7 milyard civarında olacaq. Yəni, bir var söhbət 15 milyard, bir də 7 milyard. İki bu, böyük bir fərqdir. Və bu, böyük fərqin nəticəsində, təbii ki, bizim manatda ucuzlaşdı. Bu, bizim gündəlik həyatımıza da təsir etdi. Bu, Azərbaycanın daxilində həyata keçirilən infrastruktur layihələrinə də təsir etdi. Çünki hökumət, baxmayaraq ki, cari il üçün 90 dollardan büdcəni götürmüşdü. Bunu Milli Məclisdə demək dəyişmədi. Ancaq real olaraq bu layihələrin maliyyələşdirilməsində demək bu 4-cü rübdə büdcə paketi ki, Milli Məclisə çıxarıldı. Onda görüldü ki, kifayət qədər ixtisarlar olunub. Yəni, bu da reallıqdan gələn bir şeydir. Təbii. Biz ilin ikinci yarısında həm Bakıda, həm də regionlarda nəyi müşahidə etdik? İlk dəfə olaraq tikintinin dayanmasını, daha doğrusu zəifləməsini. Zəifləməsi. Artıq tikinti şirkətlərində insanlar ixtisarlara gedirdi, infrastruktur layihələrində insanlar iş yerlərini itirirdi. Yəni, bunu kütləvi informasiya vasitələri yazırdılar, televiziyalarda nümayiş etdirirdilər. Padratçı şirkətlər daim öz narazılıqlarını bildirirdilər ki, onlar 2 ay, 3 ay işlədikləri vəsaiti ala bilmirlər. Yəni, bunlar gizlədiləsi bir şey deyil. Bunlar hamısı vardır. Bu faktlar vaxtı ilə 2009-cu ildə keçmiş Sovet məkanında, tutaq ki, Qazaxıstanda, Moskva, Rusiyada, digər ölkələrdə baş verirdi. Baş vermişdi. Ancaq Azərbaycanda baş vermirdi. Azərbaycanda bilirsiniz o vaxt niyə baş vermirdi. Onda neftin qiyməti 148-dən 38-əcən düşdü. Yəni, 100-dən artıq. Ancaq Azərbaycanda həcmlər artırdı. Həcmlər artan baxdı. Həcmlər bir ildə 10 milyon tona yaxın artırdı. O artan həcmlər neftin düşən qiymətini kompensasiya edirdi. Bax, ona görə Azərbaycan o zaman, onda da qlobal bir böhran yaşanırdı, maliyyə böhranı idi. Azərbaycan ondan yan keçdi. Mən deyərdim ki, onu hiss etmədi. Həm də o uzun müddət olmadı. Heç bir il də çəkmədi. Onun periodu çox qısa oldu. Ancaq 2014-cü ilin iyun ayından o ki, emmələr ki, baş verib, bax, bunun sikli böyükdür və bunu hökumətdə gərək proqnozlaşdıraydılar. Biləydilər ki, bu o dövrdəki kimi, belə deyim də, necə ki, sürətlə düşür, sürətlə də qalxmaq o olmayacaq. Ancaq bizdə nə idi? Həmişə yazırdılar ki, və hökumət üzvləri, parlament üzvləri belə, bugün düşür, sabah qalxacaq. Yəni, ümid yaxşı şeydir. Ümid çox yaxşı şeydir. Ancaq eyni ümid həmişə təkrar olmur. İlham bəllim, ümumiyyətlə danışdınız, yəni müəyyən məsələləri izah elədiniz. Amma həm də dediniz ki, yəni bu bir dünyada gedən prosesdir də, yəni. Və əgər dünyada gedən prosesdirsə, biz ümumiyyətlə, belə deyim də, yəni müqayisəli təhlil aparsaq haradasa, bizi qonşu dövlətlərlə, ola bilər başqa dövlətlərlə, yəni siz də bir araşdırmaçısınız ümumiyyətlə, yəni, bax, məsələn, Rusiya ilə və yaxud hansısa ölkələrlə ümumiyyətlə bir təhlil aparmaq olarmı və yaxud da aparmısınızmı? Yəni, o ölkələrlə bizə münasibətlə necədir vəziyyət, yəni ümumiyyətlə Azərbaycanın, məsələn, neft ölkələrlə söhbət gedir və iqtisadi asılılığı neft ölkələri ilə mübahisə olunmalıdır. Azərbaycan keçmiş post-sovet məkanı ölkələri ilə müqayisə aparsa, əsasən qonşu Rusiya və Qazaxıstanla müqayisə aparmalıyıq.
Çünkü Azərbaycan baxmayaraq ki, öz gələcəyini bir qaz ölkəsi kimi görür. Ancaq biz bu qaz ixracatçısı ölkəsinə çevrilməyimiz üçün və böyük həcmdə qaz ixracatçısına çevrilməyimiz üçün və ondan o gələn gəlirləri hiss etməyimiz üçün hələ bir 10 il var. Yəni bir 2025-ci ilə çən ölkə bunu gözləməlidir. Ona görə də biz fokusu edirik neftə. Neft ölkələri isə Rusiya və Qazaxıstandır. Bu baxımdan Rusiyada və Qazaxıstanda nə baş verir, Azərbaycanda nə baş verir? Bizdə birdən-birə demək bax bu dediyimiz hadisələr niyə bax bir ilin içərisində həddən artıq kəskin düşmələr oldu. Ancaq Rusiyada bax ki, Rusiyada da rubl indi belə deyim də 2014-cü ildə onların rublun kursu 30 rubl idi, indi 70 rubldur. Ona görə tutaq ki, elə bir mübahisə yəni falan olmaz. Çox. Hə, iki dəfədən çoxdur. Ancaq bir məsələ var. Rusiya 2 ildir sanksiyalar altında yaşayır. Bəli. O da var. Əgər Azərbaycana sanksiya tətbiq edilsəydi, yəni bizim iqtisadiyyata, Azərbaycanın vəziyyəti necə olacaqdı, onu proqnoz etmək ümumiyyətlə sözün düzü bəli, istəməzdim, nə araşdırma aparmışam, nə bir şey etmişəm. Rusiyanın neft iqtisadiyyatından, qaz iqtisadiyyatından tutmuş bütün sahələrinə ən yüksək texnologiyalarına qədər sanksiyalar tətbiq edilib. Və bu, hər 6 aydan bir çox, belə deyim, o sanksiyaların ilgəyi ki var, o sıxılıb. Və dekabr ayında gələn il üçün, 2016-cı il üçün o sanksiyalar yenə uzadıldı və Rusiya hökuməti gözləmirdi ki, bu təpkidə, bu sərtlikdə yenidən demək, bu uzadılacaq. Uzadılacaq. Ona görə Rusiya ilə müqayisə etmək də bax bu səviyyədəki. Bax görürsünüzmü, Rusiyanın milli valyutası da bu qədər dəyərini itirdi. O da bir qədər korrekt deyil. İkinci bir tərəfdən, 2014-cü ilin iyul ayının birində Rusiya hökuməti qərar qəbul etdi. Demək, idxalın əvəzlənməsi haqqında. Yəni, bu hökumət proqramıdır. Və bunun nəticəsində artıq 2015-ci il oktyabr ayının birinə onlar idxalı 40% əvəzləyə biliblər. Və bunun nəticəsində... Yəni, yerli istehsal hesabına demək olar mı bunu? Yox, bəli, yerli istehsal hesabına. Bu, çox böyük bir rəqəmdir, çox böyük bir rəqəmdir və mən bunu, belə deyim, Azərbaycana səfərdə olmuş BP-nin Şərqi Avropa və Rusiya üzrə baş iqtisadçısı Dribensovla demək, bu məsələni müzakirə eləyəndə dedi, Rusiyada rublun kursu o üzən kursa keçəndən sonra insanlar buna bir müddətdən sonra alışdılar. Uyğunlaşma bəli. Çünki orada Rusiyada yerli istehsal rublun arxasında dayanmağa başladı. Və importun kəskin Rusiya azaltdı. Bax, bu məsələ rublun kursu uzun müddət, çünki onlarda 80-ə qalxmışdı, 80-dən 60-a indi və ondan sonra yavaş-yavaş 65, bu sonuncu dəfə bu demək neftin qiyməti kəskin düşəndə 69-70 bax bu aradır. İndi siz bir şeyə baxın, Qazaxıstanda da o cür, Qazaxıstan təqribən bir ildir, o iki, daha doğrusu bir il olmayıb hələ, 2015-ci ilin təqribən fevral-mart ayında onlarda tengenin kursu demək artdı. 280 oldu, 280-dən indi 320-yə qədər. Ancaq bu, böyük bir sıçrayış deyil. Çünki Qazaxıstanda onlar çox maraqlı bir iqtisadi kurs həyata keçirirlər. Onlar 2015-ci ildə Çindən kreditlər almağa nail oldular. Yerli Çin demək
istehsalçılarla birgə müəssisələr yarada bildilər, yerli istehsalı stimullaşdıra bildilər. Müəyyən bax bu sahələr üzrə 2009-cu ildə ata bilmədiklərini gördülər. Orada belə. Ancaq Azərbaycanda bir məsələ var ki, yəni Gömrük Komitəsi rəsmi açıqlamasını verir. 11 ayın nəticələrinə görə biz importu, idxalı. Bu rəsmi məlumatdır. Yəni rəsmi məlumatdır. Təqribən bir 2-3 gün bundan qabaq açıqlanıb rəsmən. Hələ biz azalda bilməmişik. Əlavə olaraq idxalı. İdxalı 1% ötən ilin 11 ayı ilə müqayisədə artırmışıq. Anlaşıldı. Yəni ancaq 2014-cü ildə bizim idxal bilirsiniz mi nə qədər olub? 9 milyard dollar olub. 2013-cü ildə 8,3 milyard idi. Yəni biz idxala çox həddən artıq çox vəsait xərcləyirik. Bizim idxalımız, bizim neftdən gələn gəlirimiz, biz onu idxala həddən artıq yönəldirik və bütün o deyim mərmərlər, bütün o təmtəraq, bütün hər bir şey bax o idxala xərclənən vəsaitin hesabınadır. Əgər biz bugün belə deyək də bir kibriti istehsal etmiriksə, onu belə qonşu üzr istəyirəm, qonşu deyil. Bizimlə yaxşı əlaqəsi olan bir ölkədir. Belarusdan və qonşu İrandan idxal ediriksə və onu indiyənəcə belə deyim də istehsalını burada təşkil etməyi öyrənməmişiksə, təbii ki bizim vəziyyətimiz heç də yaxşı olmayacaq. Yəni istənilən halda istehsal adicə trikotaj dünyada ən yaxşı ucuz başa gələn bir sahədir. Düzdür. Azərbaycan üçün belə deyək də bunun böyük bazarı yoxdur. Ancaq ki elə bunun sahələri var ki onu öz ölkəmiz üçün müxtəlif çeşidləri bəli, onu etmək olar və insanlar onu alacaq. Onu heç də gedib Bangladeşdən və yaxud da ki Çindən gətirməyin mənası yoxdur. İlham əlim, necə hesab edirsiniz? Dediyiniz kimi insanlar məcbur olacaqmı ki, haradasa müəyyən sahələrdə özləri, belə deyim də, müəyyən sahibkarlıq fəaliyyəti ilə, istehsal sahəsi ilə ən azı bir hansısa bir ola bilər sadə primitiv formada amma məşğul olmağa başlasınlar yaxın gələcəkdə yəni. Ancaq bax biz çoxdan deyirik də. Məsəl üçün hökumətə də baxaq. Hökumət 2008-ci ildən qeyri neft sektorunun inkişafı ilə bağlı yüksək səviyyələrdə qərarlar qəbul edir, müxtəlif sərəncamlar verir və bu sahənin inkişafını qeyd edir. Ancaq reallıqda əsas məsələ o deyil, neft gəlirlərinin qeyri neft sektoruna xərclənməsi. Yəni biz bunu infrastruktura xərclədik, böyük bir sahələr elədik. Əsas o sektordan vəsaitin əlavə dəyər yaradan sahələrin olmasıdır. Və qeyri neft sektorunun inkişafı bu heç də qonşu ölkələrin, uzaq ölkələrin təcrübəsi göstərir ki, bu bir ilin də belə deyim də məsələsi deyil. Necə ki bu hasılatın pay bölgüsü məsələsi ki var idi. 94-də bunu imzaladıq. Biz bunun bəhrəsini ancaq ilk mənfəətini 5 ildən sonra gördük. Ancaq bu sahəyə biz nəyinədik? Elə etdik ki, ora bir kəs müdaxilə etməsin. Ancaq 5 ildən sonra bəhrəsini gördük. Ancaq bizim qeyri neft sektorunda o sahəyə müdaxilə etməyən bir mühit yaratmışıq mı? Yaratmamışıq. Yəni, hökumət başa düşməlidir ki, neçə ki elə bir sahə yaratmayır, oradan xeyir götürməyəcək. O da olmalıdır. İlham müəllim, çox sağ olun. Sonda bizə bir sual, vaxtımıza da az qalır deyəsən, imkan varsa qısa şəkildə xahiş edərdim. Ümumiyyətlə, Azərbaycana bir sanksiyalar tətbiq olunur. Məlumdur ki, Amerika Birləşmiş Ştatlarında müəyyən qanun hazırlanır və təbii ki, gözlənilir ki, əgər Amerika qəbul edəsə, onu Avropa Birliyi də qəbul edəcək. Bu halda Azərbaycanın iqtisadiyyatı necə ola bilər sizcə, əgər bu sanksiya tətbiq olunarsa? Biz artıq onu, belə deyim də, əvvəldə toxunduq. Allah eləməsin ki, elə bir şey olsun. Çünki vaxt elə bir 97-ci
o bədnam bir o akt var idi. Azərbaycan kimi kiçik bir ölkə heç zaman belə deyim də hər hansı bax belə böyük bir ölkələrin o sanksiyalarına və onun altından mən deyərdim ki yaxşı bir şeylə çıxa bilməz. Və belə bir qanun aktları bunlar uzun müddətli və onu deyim ki neftin o gəlirlərinin aşağı düşdüyü vaxtda bizim üçün ən ağrılı, ən acılı bir dövrə qədəm qoyduğumuz kimi qiymətləndirilə bilər. İlham bəyim, çox sağ olun studiyamıza gəldiyimizə görə, suallarımızı cavablandırmağa təşəkkür edirəm bir daha. Sağ olun. Hörmətli tamaşaçılar, bir daha xatırladım ki, bugün sizinlə gizli məqamlar verilişində Neft Araşdırmalar Mərkəzinin direktor rəhbəri İlham müəllim İlham Şabanla müzakirə edik. Sağ olun, növbəti verilişimizdə görüşənə qədər.